Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusa yoluxan əməkdar artist Yaqub Zuruqçu vəfat edib. Bir az xəbər verir ki, bu barədə APAE Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov məlumat verilib. O, sənətçinin bir saat əvvəl vəfat etdiyini deyib. Qeyd edək ki, koronavirusa yoluxan əməkdar artist bir müddət əvvəl Yeni Klinikanın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Xatırladaq ki, Yaqub Zuruqçu 1956-cı ildə aprelin 8-də Təbriz şəhərində anadan olub. Allah rəhmət eləsin.